Qızlar, hər birinizi xoş gördük. Mən bu gün sizlərə proqramla yeni gələn xanımlara izah eləmək istəyirəm. Deməli, mən burada köhnə koddan çıxıram. Baxın, siz də proqramı yükləmisiniz, düzdürmü? Və proqramda belə bir şey yazır. Sistemə daxil ol. Və mən burada, məsəl üçün, xanımı qeydiyyat eləmişəm. Xanımı qeydiyyat eləmişəm. Onun kodu var. Və kodu yazıram. Deməli, mən bir dənə burada kodu yazım, sistemə daxil olum. 481 184 481 184. Açar yerinə də parolu yazıram. 290 64. 64. Sistemə daxil olduq. Daxil olduq mu burada? Görsə всё, Çinarə xanım gəldi burada, İbrahimova Çinarə. Vəssalam, buradan istədiyiniz bir məhsulu götürürsüz, səbətə atırsınız. Əlcək atdım səbətə, misal üçün. Bunu təsdiqləyəni görürsünüz, burada yazır ki, sifarişi keçməmək üçün məntəqəni seç. Burada mən məntəqəmi seçəcəm. Şəhər Şəmkir seçirəm. Davam et. Siyahıdan. Və öz adım gəlir. Mürsəlova Turaynə. Seçmək. Всё. Əlavə elədim mi? Bir daha əlavə elədim. Vəssalam, hazır. Davam et vuranda bax belə. Məntəqəni seçdinizmi? Bütün məhsulları atırsınız səbətə. Səbətə atanda bütün məhsulların burada kataloq qiyməti də görünür, anbar qiyməti də görünür. Vəssalam, axıra qədər gedirsiniz, təsdiqləyirsiniz. Bu qədər. Xeyirli olsun.